Sağlamlıqla bağlı sizi düşündürən bütün sualları cavablandırırıq. Yaşamaq gözəldir də, həzm sistemi xəstəlikləri müzakirə ediləcək. Ağzınıza acı su gəlmə, ürək bulanma, qusma, mədənizə qıçqırma, yanma, göynəmə əlamətləri sizi narahat edirsə, deməli, həzm sistemi orqanları ilə bağlı hər hansı ciddi problem yaşayırsınız. Həmçinin, son zamanlar cəmiyyətdən sıx görülən digər sağlamlıq problemlərinə də toxunacağıq. Xroniki beyin işemiyasının ilkin əlamətləri haqqında məlumat verəcəyik. Müalicədə dünya standartlarını tətbiq edən Milan Hospital Avropa istehsal avadanlıqlarla 24 saat xidmətinizdədir. Sağlamlığınızın qeydinə bizimlə qalın.